Şair deyir, rast gəlməyin qayaya, alın bunu sürün aya. Şükür edin hər bir paya, sahib olun bu çeşkaya. Nəfər dedim. Əziz dostlar, hər vaxtınız xeyirli olsun. Bu videoda sizə çeşka meselesini göstərəcəm. 704 min kilometr yürüşü var bu maşının. Bu video bitəndən sonra digər maşınlarımız, bir de digər videolarımızı da, dilim topuq vurdu. Digər videolarımızı da unutmayın. Kanalımızda videolarımız çoxdur və təbii ki, rəylərdə fikirlərinizi yazın, abunə ol düyməsini də basmağı unutmayın. Allah bazar versin, qardaş. Neçənci ildir maşın? 99-cu ildir, 2-2 sidayın. 2-2 sidayın, aha, dizellə. Qəşək. Avtomat sürətlər qutusu, motor, korobka necədir? Hamısı qaydasındadır. 5 ildir özümüzdədir maşın. 5 ildir sizdədir? Sənətlərdə hamısı qaydasındadır. Hər bir şey qaydasında. Xərc tələb eləyir hal-hazırda? Hal-hazırda, evet. Yox, heç bir xərc tələb eləmir. Harada baxmaq olar? Sumqayıtda. Əlaqə nömrəniz? 051 aha. 742 4225 4225. Qiymət nədir? 12.500 deyilir. Razılaşma olur da, yəni real müştəri gəlsə. Zavod katalizatorlarda sürülər. Əla. Gəlin çöldən də göstərim sizə maşını. Növbəti çeşkanı göstərim əziz dostlar sizə. 380 min kilometr yürüşdə. Avtomat sürətlər qutusu, narahat olmayın. Salon səliqəlidir, qaydasındadır hər şey. Neçənci ildir? 97-ci ildir. Vəziyyət necədir? Motor, karabkası? Əla vəziyyət. Əla vəziyyətlədir. Neçə motordur? 2 motor. 2 motordur. Harada baxmaq olar? Səllə yerdir. Udar zadı olmuş? Udar zadı yoxdur. Lap yaxşı. Xərc də tələb eləmir, sahibi məlumat verdi, istənilən yerdə baxmaq olar. Əlaqə nömrəsi? 050 437 73 85. Qiymət nədir? 11 min. Real müştəriyəsə razılaşma var? Olar. 120-ci. Razılaşmaq da mümkün olacaq, dostlar, nəzərə alarsınız. Bu da maşının xarici görünür. Gəlin, bir seçim göstərim. Növbəti çeşka, furqon çeşkadır, Universal Kuza 376 min kilometr yürüş ilə salonu biraz burada nəsə deyəsən, yoxsa mənə elə gəlir, nəsə var, qırılıb, yəqin ki, xırda-parı şeylərdir. Avtomat sürətlər qutusudur, qalan məlumatlar sahibinə lazım. Neçənci ildir? 99. Motor nədir? 2.4. 2.4 motorla. Vəziyyət necədir motoru, karabkası? Arda istəsən, yoxladım. Xadavoy zadı, o da qədəsində. Heç bir problem. Udar zadı olub? Yox. O da yox. Lap yaxşı. Harada baxmaq olamaz, harada olur? Sumqayıtda baxmaq. Sumqayıtda baxmaq olacaq. Əlaqə nömrəsi? 856-23-25. 23-25. Qiymət nədir? Razılaşma olaraq, yəqin real müştəri gəlsin. Lap yaxşı. Yəni maşını belə göstərim. Yəni çöldən də göstərim. Növbəti çeşkanı göstərim sizə. Bir dənə səliqəli, qəşə vəziyyətli bir dənə çeşkan var burada dostlar. Salon da səliqəlidir, çöldən də maşın səliqəlidir. Çəkim göstərdim, axıra qədər baxmayacaq. Neçənci ildir? 97 Lazer açar. 97 Lazer açar. Motor nədir? 2 motor, 111 motor. 111 motor, lüku da işləyir. Kondisioner işləyir? Bəli, bəli. Kondisioner işləyir. Motor karabka necədir? Motor karabka, most, peridof, ideal vəziyyət. İdeal vəziyyət. Kosmetik xərcləri var. Kosmetik xərcləri var, amma belə xadava əla vəziyyətdir, deyilsin. Bəli, bəli. Udar zavad olmuyor maşın? Xeyr, xeyr, maşınla zavad deyil. Udar da yoxdur. Harada baxmaq olar? Sabunsuda gəlib baxa bilərlər. Aha. Saat 2-yə qədər də bazardayım. Əlaqə nömrəsi? 099-393-0111. Baxın dostlar, səliqəli maşındır. Yandıqanı göstərim. Arxa görünüşü. Qabaqdan da göstərim belə. Qiyməti nədir?
Qiymət 11200 deyirik. Real alıcı olsa razılaşır. Razılaşır. Texas Motor sığortada 2025-ə qədər var idi. Çox əla. Allah qaza versin. Sağ olun. Sağ olun. Növbəti göstərmək istədiyim maşın, necə deyərlər, el içində tülkü göz Mercedes, əziz dostlar. Gəlin maşını da sizə göstərim, çəkim, tanış olan maşından. Mexanikadır, yeri gəlmişkən, qalan məlumatları indi sahibindən alacağam. Allah bazar versin, qardaş. Neçənci ildir maşın? Maşın 2001-dir. Aha. 2.4-dir. 2.4 motorla, aha. Viabrazın 2.6-dır. 6 skorusdur, belə. Aha. Udarsız maşındır. Udarsız, udar yoxdur. Yox, cüzi problemlər var, yəni periodot sətdə belə. Hə. Motor karoka necədir? Superdir. Motor karoka superdir. Şəhə. Cüzi xırda xərcləri var, onda yəqin ki... Xərcdən 2 dənə qabaq şeydir. Amazat. Hə, 2 amazat. Belə... Başqa elə bir cüzi şey yoxdur? Yox, elə problem yox. Yoxuz adı da işləyir. Kondisioner işləyir. Kondisionerin qazı bıraq. Aha, çox. Kondisioner təzə almışam, kondisioner təzədir. Aha. Ümumiyyətlə, nə qədər vaxt sürürsünüz? 7-8 olar. 7-8. Necə maşındır? Normaldır. Almağa nəyə? Yaxşı maşındır. Harada baxmaq olar maşına? Maşına Salyanda. Salyanda, ha, oradan gəlmişsiniz, xoş gəlmişsiniz. Onda əlaqə nömrəsini verin, danışarsınız. 170, 365, bəli. Normal 52. Normal 52. Qiymət nə oldu? Qiymət 9.5 deyilir. 9.5. Yəqin ki, indirim olmayacaq. Əla, Allah xeyrinizi versin, qardaş. Çöldən çəkim göstərim, izləyicilərimiz baxsın maşına. Yanında 262 min kilometr yürüş ilə bir Çeşka Mercedes. Salon ağda qəşəkdir, səliqəlidir. Avtomat sürətlə qutusudur, hər şey qaydasındadır. Yaddaş paketi falan hamısı var, görsənir. Yokuz adda var. Salonla bağlı bu qədər. İndi qoyur sahibi çölə çıxmaq istəmirəm, külək vurur, səs yaxşı eşidilmir. Yaxşı kili. Şüleyi vurmasın mən. Aha. Burada da maşına da yanı. Heç bir xərc tələb eləmir. Al-hazır heç bir xərc tələb eləmir. Şah, salon səviyyəli. Qula kimi bir maşındır dostlar, baxın. Yəni, üzdən necə görsən, salatı da necə deyirlər bu formadadır. Yəni, belə çəkim yaxından. Harada baxmaq olar, Sumqayt'da? Yenə Sumqayt'da, bəli. Əlaqə nömrəsi? Əlaqə nömrəsi 077. Aha. 336. 64-56. Qiymət nədir? Qiymət bunu da 13.500 manata çıxarmışıq bazara. Real müştəri gəlir. Müştəri ilə bəli, reallıq olsa, yəni razılaşma olur. Razılaşma olur. Allah xeyir versin, Allah bazar versin.